Şah 3. Abbas Səfəvi. Səfəvi Qızılbaş dövlətinin sadəcə 11-ci və sonuncu hökmdarı. Şah 2. Təhmasibin oğludur. 1732-ci ilin fevral ayında paytaxt İsfahan şəhərində dünyaya gəlmişdi. Anası isə sonuncu Səfəvi Şahbanusu Şəhpuri bəyim idi. 1732-ci ildə Xorasanda üsyanı yatırıb, buranı bəxtiyarlərdən azad edib, qalib kimi İsfahana gələn ordu komandanı Nadir Qulu xan Əfşar 2. Şah Təhmasibi taxtdan saldı və ailəsi ilə birlikdə həbs etdirərək Səbzivar qalasına göndərdi. Yalnız 7 sentyabr 1732-ci ildə onun 8 aylıq oğlu Abbas Mirzəni saraya gətirərək 3. Şah Abbas adı ilə şah özünü isə onun qəyyumu elan etdi. Buna səbəb orta əsrlər qanunlarına görə şah olacaq şəxsin atası da şah olmalı idi. Nadir Qulu xanın özünü birbaşa şah elan etməsi qaydalara uyğun deyildi. Həm də qarşıda döyüşlər, rusların və osmanlıların ölkədən çıxarılması kimi vəzifələr vardı. Ona görə də ərazi bütövlüyünü bərpa edənə dək özünü şah elan etmədi. Uşaq olan şah 3. Abbasın heç bir səlahiyyəti yox idi. Onu sarayda bir hücrədə saxlayır və başı üzərinə nəzarətçilər qoymuşdular. Yalnız hansısa dövlət əhəmiyyətli sənədə imza atmaq və möhür vurmaq lazım olarkən onu hücrədən çıxarırdılar. Əslində isə bütün idarə etmə Nadir Qulu xan Əfşarda idi. 1736-cı il 21 mart tarixində taxtdan salındı. Nadir Qulu xan özünü Nadir Şah Əfşar adı ilə şah elan etdi. 3-cü Abbas isə saraydan birbaşa fərmanla Səbzivar qalasına atası və ailəsi olan həbsxanaya göndərildi. Bundan sonra Nadir Şah oğlu Rıza Qulu xan Əfşarı səltənət naibi elan edib, idarəçiliyi ona verərək Hindistan üzərinə səfərə çıxdı. Bu vaxt xəbər gəlir ki, Hindistanda ağır xəstəlik yayılıb və Nadir Şah xəstəliyə yoluxaraq vəfat edib. Paytaxtda ciddi narahatçılıq duyuldu. Hətta hər kəs Səfəvilərin yenidən baş qaldıracağından Rıza Qulu xanı öldürüb səltənəti ələ keçirəcəyindən narahat idi. Hətta keçmiş Şah 2. Təhmasibin həbsxanadan çıxacağı xəbərləri də yayılırdı. Belə bir vaxtda yaxın çevrəsi Rıza Qulu xanı inandırdı ki, əgər o həbsdə olan Səfəvi xanədan mənsublarını öldürərsə, təhlükə soğuşacaq. 1740-cı ildə Rıza Qulu xanın əmri ilə Məhəmməd Hüseyn xan Səbzivar qalasına getdi. Əvvəlcə 2. Təhmasibi boğaraq öldürdü. Bu zaman haray çəkən 8 yaşlı 3. Abbas atasını cəlladın əlindən almağa çalışsa da mümkün olmadı. Atasını qətl etdikdən sonra Məhəmməd Hüseyn xan Abbasa tərəf getdi. Onu da eyni üsulla boğaraq öldürdü. Şah 2. Təhmasibin kiçik oğlu İsmail Mirzə isə qorxaraq quyu kimi bir yerdə gizlənmişdi. Lakin onu da çıxararaq, eyni üsulla boğaraq qətlə yetirdilər. Bu qətliyamdan sonra hər üçü Məşəd şəhərində İmam Rıza məqbərəsinin yaxınlığında dəfn edildilər. Lakin onlara yas saxlamaq və adlarının anılması xalq arasında qadağan edildi. Bununla da 235 illik tarixi olan bir xanədanın tarixi sona çatdı. Səfəvilərin bizə məlum olan kişi soyu acı sonluqla tarixdən silindi. Sonralar 3-cü Abbasın sağ olması haqqında bir çox məlumatlar meydana çıxsa da, onların saxta san mirzələr olduğu məlum olmuşdu. Lakin Səfəvilərin qız övladlarından olma soyu davam etmişdi. Səfəvi xanədanının qız övladlarından davam edən soyları və onların övladları haqqında gələn videolarda ətraflı məlumat veriləcək.